Bugün Azərbaycanda yeni su anbarları tikilməklə yanaşı mövcud olanlar da zamanımızın tələblərinə uyğun yenilənir. Şəkinin Əriçay su anbarı vasitəsilə Şəki və Qax rayonlarının böyük bir hissəsi suvarma suyu ilə təmin olunur. Qədim dövrlərdən əkinçiliyin inkişafına təkan verən amillərdən biri də suvarma sistemləri olub. Hazırda Azərbaycanda ümumi su tutumu 22 milyard kubmetr olan 138 su anbarından istifadə edilir. Ölkəmizdə bu sahənin inkişaf mərhələsi 20-ci əsrin 70-80-ci illərinə təsadüf edir. Sovet dövründə öz nüfuzundan istifadə edən Ulu Öndər Heydər Əliyev ölkəmizin müxtəlif yerlərində süni su anbarlarının salınmasına nail olub. Məhz o dövrdə Azərbaycanın coğrafi xəritəsində yeni Xırdagöl əmələ gəldi. Bu Əriçay su anbarı idi. Dağ çaylarından götürülərək Əriçay su anbarına toplanan su xüsusi nasoslar vasitəsilə təqribən 125 metr yüksəkliyə vurulur. Bura vurulan su isə Şəki və Qax rayonlarının əkin sahələrinin suvarılması üçün istifadə olunur. Bu proses 24 saat davam edir. Artıq anbarın su nasos stansiyasının elektrik idarə etmə şəbəkəsi yenilənir. Stansiyanın fasiləsiz işləməsini təmin etmək məqsədi ilə 9 nasos aqregatı və digər mexanika badanlıqlara xidmət olunur. Əlavə boru xətləri çəkilmiş, yeni salınmış Qax rayonda aqroparka suyun çatdırılması üçün 14 kilometrdən artıq boru xətti çəkilmiş, istismara verilmiş və hal-hazırda Qax rayonunda suvarma suyunun təmin edilməsi başa çatmışdır. Qeyd edək ki, Şəki rayonunun ərazisində Əyri Suçay anbarı 1986-cı ildə istifadəyə verilib. Bugün Qax və Şəki rayonlarında 17.300 hektar əkin sahələrini suvarma suyu ilə təmin edən 80,6 milyon kubmetr olan Əyriçay su anbarında yeni avadanlıqlar qurulur.